Ana, ana, mən şəhid oldum ki, üzün ağ olsun. Ata, ata, üzülmə, sən də denən ki, vətən sağ olsun, vətən sağ olsun. Qardaşım, bacım, bilirəm, ən çox sizi incitdi. Ağrım, acım. Eşidirsən mi? Sevdiyim xanım. Son nəfəsimdə elə yandı canım. Elə yandı canım. Sağ qalmaq istəyirdim. Yaşamaq istəyirdim. Sənə sənsiz keçən günləri danışmaq üçün. Amma mən şəhid oldum. Şəhadətə qovuşmaq üçün. Sən isə möhkəm ol. Bu qismətlə barışmaq üçün. İnşallah cənnətdə görüşərik biz. Gələcəm. Səni mələklərdən soruşmaq üçün. Səni mələklərdən soruşmaq üçün.